Dostlar, yəqin ki, sosial şəbəkələrdə gündəliyində çoxlu bu tipli reklamlara rəsgəlirsiniz ki, ingilis dili kursları və yəhəttəki fərdi müəllim yanları sizi dəvət edir ki, birinci gündən danışıq üzərində qurulan dərslərə. Yəni biz beginner-dən dərslərimizi yalnız danışıq üzərində qururuq. Mən istərdim ki, sizinlə birlikdə bu günləri bu ideyanın nə qədər əsaslı olduğuna baxmaqdır. Siz bilirsiniz ki, mən hər dəfə hər hansısa bir mövzunu sizə təqdim edəndə çalışıram ki, həmin mövzunun elmi əsası olsun. Məsələn, dinləmə nədir? Niyə ilkin başlanğıcdan ilkin 6 ayda dinləmə etmiş lazımdır? Necə olur ki, uşaqlar dili sürətli və zövqlü şəkildə öyrənə bilirlər, amma böyükləri yox. Bu barədə çoxlu bizim danışıqlarımız olub. Amma bu bilər konkret bu ideyam, yəni birinci dərsdən danışıq mümkündürmü? Dostlar, bu günlərdə mən lingvistikanın belə deyək, ə, atası sayılan bir dilçi alim, doktor Krashen-dan danışacağam, Steven Krashen. Onun belə bir nəzəriyyəsi var, input və output teoriyası. Bu nə deməkdir, dostlar? Ümumiyyətlə biz bilirik ki, hər hansı bir dili öyrənərkən bizə 4 bacarıq lazımdır bu dinləmə, oxuma, danışma və yaz bacarıqlarıdır. Krashenə görə biz bu 4 bacarığı eyni qrupda təsnifləndirə bilərik. Krashenə görə bizim input və output dediyimiz 2 məfhum bu şəkildə ayrılmalıdır. Input dediyimiz yəni məlumat axını beyinə gedir. Belədək biz çöldə olan məlumatı beynimizə ümumiyyətlə bilirik ki, müəyyən duyğu orqanları vasitəsilə qəbul edirik də, məsələn, görürük, eşidirik, toxunuluruq, dadılır və s. Lakin bunu dil üzərində tətbiq edəndə biz hər hansı məlumatı ya oxuyuruq, daha doğrusu oxuyaraq öyrənirik, yəni dil ilə öyrənirik. Bundan başqa bizim belə də seçimiz imkanımız yoxdur. Krashına görə isə ə, bu 2, yəni input dediyimiz dinləmə və oxuma olmadan sən output, yəni output biz bir növ məhsulun artıq istehsal olunur da. İnformasiya daxil olur beyinə, prosessdən keçir və məhsul istehsal olunur. Output dediyim isə yazı və danışma bacarığımızdır. Yəni Krashin deyirdi ki, mümkün deyir ki, bir insan kifayət qədər dinləmə etməsə də amma danışsın və ya təki mümkün deyir ki, bir insan kifayət qədər oxuma etməsə amma yazsın. Məs mən həmişə bu uşaqlar üzerində olan nəzəriyyəni dəstəkləyərkən bildirirdim ki, diqqət edin, 6 yaşında uşaq nə məktəbə gedir, nə hərf bilir, nə rəqəm bilir, nə oxuya bilir, nə yaza bilir. Amma öz dilində danışır. Düzdürmü? Krashenin teoriyası burada üst təsdiqini tapır. Uşağın danışması, yəni outputda olan bu danışmasının səbəbi uşağın inputda etdiyi çoxlu dilləmələrdir. Və yaxdakı yazmasının səbəbi gələcəkdə məktəbə başlandıqdan sonra çoxlu oxumasıdır. Ona görə biz hərfi öyrənirik ki, sonra dan yazaq. İndi dostlar, gəlin bunu tətbiq edək biz bizə təklif olunan ilk gündən danışmağa. Necə ola bilər axı? İnsan əgər kifayət qədər dinləmə etmirsə, bu informasiya mənim beynimə ya oxuma, ya dinləmə ilə daxil olub bir müddətdən sonra e, belə deyək də, praktika-praktika edib biz onu necə ola bilər ki, elə birinci dərsdən tətbiq edə bilərik. Əslində nədir burada ə, aldadıcı məqam mən sizə bunu izah edim. Çox hallarda birinci dərsdən danışıq didəndə onların nəzərdə tutduqları dialoqları əzbərləməkdir. Yəni məsələn çıxardırlar qarşınıza bir 10, 15, məsələn 5 cümlədən ibarət dialoqlar verirlər. Siz onu əzbərləyirsiniz, əzbərləyirsiniz. Çox hallarda dinləmə edilmir və danışırsınız. Əslində danışmırsınız da, əzbərlədiyinizi danışırsınız. Yəni bu sanki bir şeir əzbərləmə yarışıdır. Məktəb dövründən yazıza gəlir, nə qədər şeirlər əzbərləmiş, amma heç biri bu dəqiqə yaddımızda deyil. Çünki o əsl dil deyil, dostlar. Ona görə də bu ə, iddianın heç bir əsası yoxdur dəflərlə görmüşəm yəni 100-ə yaxın dialoq əzbərləyən insanlar var və mən onlara dəflərlə də demişəm ki, yəni dialoq dilin sadəcə bir parçasıdır, bir hissəsidir. Bizim bütün gündəlik həyatda digər insanlarla qurduğumuz kommunikasiya yalnız dialoqlardan ibarət deyil. Bəzən biz yalnız özümüzkün danışırıq, bəzən biz kiməsə mə, belə də ki, leksiya şəklində danışıq veririk, belə çatdırırıq, bəzən bir dialoqlar şəklində bir-birimizlə danışırıq. Yəni dil yalnız dialoqlardan ibarət deyil axı. Və yaxud da ki Yalnızca oxuyaraq, ezbərləyərək hər hansı birini öyrənməyin nə qədər vizit edə bilərik. Yəni necə olur ki, əgər bu qədər sadədirsə, o zaman heç bir uşağın 6 yaşına qədər məktəbə gedənə qədər danışması mümkün olmamalı idi məntiqdən. Bu məntiqdən yanaşsaq, biz onda ilk dəfə düşünməlidik ki, o vaxtda danışacaq ki, məktəbə gedəcək. Amma elə olmadı biz artıq məktəbə gedənə qədər Azərbaycan dilini deməyəlar ki, mükəmməl şəkildə bilirdik. Hə, məktəb dövründən artıq orada hansı qrammatika, nə imiş, adı nəmiş, bunları öyrəndik. Buna görə də dostlar, bu gün əsassız ideyalara s, inanmamağa çağırıram. Ə, yəni dili xüsusilə də danışmaq bacarıqlarını inkişaf etdirmək üçün bizim mütləq şəkildə ə, dinləməmiz ə, olmalıdır və bu dinləmə məsələ burada yəni sir deyil. Həmişə bizim dinləməmiz danışığımızdan ən azından 2 dəfə, 4 dəfə, bəlkə də 6 dəfə irəli də olmalıdır və bu normaldır. Çünki biz gün ərzində daha çox dinləyirik nəinki danışırıq. Hər birinizə olar.